Rusiya təbliğat maşınıdır. Təbii ki, biz bayaq da qeyd elədik ki, məhz daha çox Rusiyanın televiziyasından və Rusiya mediasından, ənənəvi mediasından məlumat alan şəxslər müharibəyə daha nikbin yanaşırlar. Nəyə görə? Təbii ki, burada təxribatların da bir rolu var. Və Rusiya təbliğat maşınının, belə desək, ən iyrənc elementlərindən olan Simonyan, Kiosyan erməni cütlüyü tək Ukrayna deyil, bütün bəşəriyyəti hədəf alan hədyanlarını və hədə qorxularını davam elətdirirlər. Məşhur Margarita Simonyanın əri Tigran Kiosyan növbəti televiziya şousunda Rusiyanın nüvə silahından istifadəsinin zəruriliyindən danışır. Kiosyan deyir ki, Rusiya nüvə dövləti olduğu üçün müharibədə uduza bilməz. Nüvə dövləti zamanında nüvə zərbəsi endirsə, heç bir müharibədə uduza bilməz, deyir. Və nüvə dövləti, xüsusilə də Rusiya kimi dövlət məğlub edilməzdir. Belə də bütün dünya uduzacaq. Gəlin realist olaq, deyir. Və qeyd edeyim ki, Kreml tez-tez öz təbliğatçılarının zəncirini açaraq Ukraynanın və bütünlükdə dünyanın üzərinə qısqırdır bax bu formada və bu işdə Simonyanlar, Kiosyanlar, Salavyovlar, biz bilirik, Kiselyovlar və Medvedevlərdən yanaşı Putinin özü də fəallıq göstərir hətta. Və sentyabrın 21-dəki çıxışında Rusiyanın ərazi bütövlüyünü qorumaq naminə hər cür silahdan istifadə edilməsinin mümkünlüyünü bəyan eləmişdi elə Putinin özü. Və məlum olduğu kimi Kreml artıq Ukraynada işğal etdiyi torpaqları da öz ərazisi adlandırır.